Assalamu alaikum aziz Tövbe Zamanı kanalının izleyicileri. İslam ve Uğur layihəsinin ikinci verilişini size təqdim edirik. Bu dəfəki qonağımız tanınmış həkim, eyni zamanda Herba Flora şirkətinin həm təsisçisi, bununla yanaşı Herba Medical Center'ın baş həkimi Füzuli Hüseynovdur. Assalamu alaikum Füzuli doktor, hoş gördünüz. Assalamu ve rahmetullah. Doktor, teşekkür ederim ki, bize vaxt ayırdınız, layihamızda iştirak edirsiniz. Çok sağ olun. Mən istedim ki, Füzuli Hüseynovu bir herkes tanıyır, doktor kimi, iş adamı kimi. Bir de tanımayanlar için kısaca olarak sizi yakından tanıyaq. Çok sağ olun. Evvela size uğurlar dilerim. İnşallah bundan da yaxşı yüksek səviyyələrdə olasınız inşallah. Azərbaycan ən sevimli kanalı olsun. Teşekkür ederim. Bizim arzumuzdur inşallah. Mən Hüseyin Ofizoğlu Məmmədoğlu 1973-cü ildə Naxçıvanda indiki Kəngərli, keçmişdə Şərroydu. Kəngərli rayonu Qabulu kəndində anadan olmuşam. Tibb Universitetində 1990-cı ildə daxil olmuşam. 96-da bitirmişəm. Mən 97-ci ildə mən və yaxın dostum Rəşad Ağayev birlikdə 97-ci ildən elə bu Herba Flora firmasının əsasını qoyduq. Yəni 98-də rəsmən açdıq, 97-ci ildə qeyri-rəsmi işlədik və indiyə qədər də şəriyik. Deyim isə ki, Azərbaycanda çox nadir hadisədir ki, bir 25 ildir insanlar şəriyik işləyir. Hal-hazırda bir 500-ə yaxın işçimiz var. Deyərdim ki, Herba Flora dərman bitkiləri üzrə Qafqazın ən böyük firmasıdır. Ümumiyyətlə, Qafqazda ən böyük dərman firmasıdır. Təxminən bir 500 çeşidə yaxın məhsul istehsal edirik. İdarə heyətinin əsas deyərdim ki, işçiləri hamısı ibadət əhlidir. Deyərdim ki, bir 90% ibadət əhlidir, elhamdülillah. Namazdan, ibadətdən söz düşmüşkən bu məsələyə toxunaq. Füzuli Hüseynov nə vaxtdan İslam'a, nə vaxtdan namaza başladı, nə vaxtdan İslami qaydaları, əhkamları öz həyatında tətbiq etməyə başladı? Yəni, mən tələbə vaxtı yadımdadır ki, oruçları tuturdum. Tələbə vaxtı, yəni 90-96-cı illərdə tuturdum. Düzdür, tam elə belə mütəmadi tutmurdum, amma tuturdum. Çox səsən bəzən tuturdum. Amma namaza yadımdadır. Mən 2000-ci ildən başlamışam namaza. 21 ildir. Mən namaz qılıram və deyərdim, bir gün də olsa belə axsatmamışam. Ümumiyyətlə, necə oldu başladınız? Yəni, kimsə dəvət mi etdi, ya özünüz mü araşdırdınız, ya sadəcə oturduz birdən qəlbinizə bir ilham mı gəldi ki, yox, artıq bu İslami qaydaları həyata tətbiq etmək zamanıdır. Yəni, necə oldu bax, bu proses? Yadınızda mı xatırlayırsınız mı? Bəli, ümumiyyətlə, bizim gözəl bir atalar misal var. Deyir ki, dostlarımı göstər, deyim sən necə adamsan. Yəni, gözəl bir misaldır həqiqətən də. Yəni, mən həmişə namaz qılmasam da, ətrafımdakı olan insanlar, yəni dostlarım həmişə belə dürüst insanlar olub. Yəni mən belə insanlarla belə natərəs insanlarla dur-otur eləməmişəm, sevməmişəm də onları. Həmişə ətrafımda yaxşı insanlar olub. Onlarla dostluq eləmişəm və onların əlbəttə ki, onların da təsiri olub. İndi olub kitab öz mən məsələn yadımdadır ki, mən hələ institutə girməmişdən öncə bir neçə dəfə Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin həyatını oxumuşdum. Tələbəlik vaxtı da bir neçə dəfə oxumuşam. Yəni, bu kitab oxuduğumuz kitabların da təsirləri oldu. Elhamdülillah başladıq namazı. O ilk günü xatırlayırsınızmı? Məsələn, səhər qalxdınız, dəstəmaz... Ramazan vaxtı başlamışam. Aha. Bəli. Ramazan vaxtı başladınız? Ramazan vaxtı başladım, bəli. Digər bir məsələni soruşacağım, iş həyatından bağlı. Biz əvvəl dediniz ki, bəzən olur ki, bir iş görüşməsi olur, ya da hansısa bir elə bir məqam olur ki, xəstələr mi çox olur, ya müayinə vaxtı mı olur? Yəni, iş prosesində biraz çətinlik yaranır. Ümumiyyətlə, necə düşünürsünüz? Doğrudan mı, məsələn, insanlar üçün o, belə deyək, namaz qılmaq, ibadət etmək insanların işinə mani olur? Yoxsa insan əgər istəsə, o, heç bir iş o namaza mani olmayacaq. Yəni, sizcə bu necə tənzimlənir? Onu necə tənzimləyə bilər insanlar? Çünki bəzən insanlar namaza başlamaq istəyir və yaxud da ki, fikirləşir ki, işim buna imkan verməyəcək. Yəni, işimdən alınmayacaq. Ya gərək namazı onda tərk edim, ehtiyac yoxdur, mənim işimdə alınmır. Bax, bu məsələyə istərdim ki, bir aydınlıq gətirəsiz. Ümumiyyətlə, namaz mani olurmu işə? Mən deyərdim ki, onlar hamısı bəhanədir. Həqiqətən bəhanədir. Mən məsələn, deyim sizə ki,
Azərbaycanda çox işləyən insanlardan biri mənim. Yəni şimdi həqiqətən ona ciddi demirəm ki, mən çox işləyirəm, yəni özümü reklam eləmirəm. Həqiqətən çox işləyirəm. Mən məsələn niyə? Səhər tutalım gəldim bura şimdi kollektivdən burdan da soruşum da. Gəldim mən səhər işə, o 9-da gəlirəm işə. Axşam 6-ya qədər mən təxminən bir 22, 23, 25 yaxın xəstəyə baxıram. Özü də mənim yanıma gələn xəstələr yüngül xəstələr olmur. Niyə yüngül xəstə olmur? Tamam, niyə mənim qəbulda burada 2 ay növbə var, 3 ay növbə. Bəzən indi qalxır 5-6 aya qədər qalxır. Arada yayda işləmədiyim üçün biraz növbə düşüb. İndi birazdan qalxacaq yenə. İndi hal-hazırda 2 aya yaxın var. Tutaq ki, məsələn sizin yüngül bir xəstəliyiniz var. Məsələn gastritiniz var. Gəlirsiniz doyuşlu fizol doktor mənə baxsın. Deyirsiniz orada 2 ay oturub gözləyərsiniz. Yox. Gedəsiz yüngül həkim müalicə yazacaq, keçib gedəsiz. Amma o insanlar gözləyir ki, onlar ağır xəstədir. Oturur 2 ay gözləyir. Məcburdur da bunu gözləməyə. Ağır xəstəliyi var. Bax, ona görə bizə gələn xəstələrin çoxusu ilə ağır xəstələrdir. Yəni, ağır xəstələrlə işləmək özü də çətindir. Həqiqətən çətindir. Biri var ki, gəlir yüngül bir iki dənə xəstəliyi var, bir iki dənə şey yazırsan, gedir. Biri də var ki, adam bu qalınlığında papqa ilə gəlir. Baxıb görsən ki, da dünyanın dövləti qalmayıb, gəzməyib. Azərbaycanda klinika qalmayıb, gəzməyib, hamısında analizləri var, gətirib oturub bir-bir baxırsan. Yəni çətindir bu. Və biz bu atmosferdə gündəlik 5 namazımızı saxlamırıq. Hamısını qılırıq. Cüməmizə də gedirik, gündəlik 5 namazımızı qılırıq. Yəni elhamdülillah, hamısına riayət eləyirik. Əgər mən düşünürəm ki, ona mənim vaxtım çatırsa, mən onu edirəmsə, hər bir insan onu eləyə bilər. Yəni işindən asılı olmayaraq eləyə bilər. Ola bilər ki, məsələn, rəhbərlik ona icazə verməz. Ola bilər ki, ola rəhbərlik indi dinsiz insanı da qoymur. O insanlar da hardasa düşünməlidir ki, mən fürsət axtarmalıdır ki, o işini dəyişsin. Yəni, əgər o insan da orada namazını qıla bilmirsə və yaxud da imkan verilmirsə ki, o namazını qılsın. O işin dəyişmə haqqında düşünüb, yaxşı bir iş tapan kimi işin dəyişməlidir o insan. Orada işləməli deyil. Mən elə düşünürəm. Mənim yadımdadır ki, mən əskərlikdə idim. Deməli, 2003 idi, 2004 idi. Firmada açmışdım. Firma açandan sonra getmişdim əsgərimdir. Mən həkim kimi getmişdim də, əsgər deyildim, həkim idim. Yadımdadır, komandirimiz qoymurdu namaz qılmağa. Həqiqətən qoymurdu. Naxçıvanlı idi komandirdən, məndən bir yer idi. Bir 3-4 dəfə getdim bunun yanına, qoxutdum. Dedim, ki, sənin uşaqların var, ailən var. Adam gəlir namaz qılır, dua eləməyə sən qoymursan. Bəs sabahlar bundan başına bir iş gələcək, eləyəcək. Sən bunların vəbal daşırsan, neysən? Sən mən namaz qılmaq istəyirəm, deyirsən, sən qoymursan. Sən vəbal daşırsan, bilirsən sən. Mən bunu o qədər bunlara dedim, qorxdu ki. Həqiqətən deyirəm mən. Durdu, gəl gedək. Gəldi çastın həyətdən, bir dənə balaca otaq var idi. İçində də nəm biləcəyirdi bir zat belə də, işləməyən bir otaq idi. Dedi, götür buranı, düzəlt, namazı qıl, məndən əl çək. Dedim, aş sağ ol. Oranı qəşək götürdüm, üstünü də düzəltdirdim, içini də təmir elədim, içini də xalçalar aldım, sərdim. Bugün namaz qıldım, sabah üçün gəldim, gördüm ki, içərdə o qədər afisir var ki. Namaz qıldılar. Dedim, ha, qardaş, çastın el hamısı namaz qıladı, demiş ki, mənim xəbərim yox imiş. Dedilər, hədə bəs hamımız qorxun, gizlin, orada-burada qırırdıq namazımızı. Allah razı olsun, gəldim, düzəltdim. Amma deyir, komandir sənə nətər icazə verdi. Mən komandir, Allah razı olsun, bitər başa salmışam. O da ki, birazdan hələ o da namaza gələcək inşallah. Amma gəlmədi, düzdür. Amma yaxşı insan idi. Yəni, insan bizi elə hər adama əlimizə baltalıb baltalamağımız düzgün deyil ki, hər adamın biraz qılığına girməyi də bazarmaq lazımdır. Vallahi, mən Türkiyədən gəlirəm. Elmalının Quran təfsirini alıb gətirirəm. O da qalın kitabdır. O, böyük pap, karpqadadır belə. Bizim tamocunda deyirlər ki, din ədəbiyyat olmaz. Deyirəm ki, olmaz. Qardaş, bu Quran təfsiridir. Deyir ki, olsun da, olmaz. Quran olar, Qurandan başqa heç də olmaz. Deyirəm, Quran təfsiri Quranın izahıdır. Yəni, Quran oxuyursan, nə isə başa düşmürsən, təfsirə baxırsan, izah eləyirsən. Sən bunu məndən almaqla mənə heç nə eləməyəsən. Amma özün böyük bir vəbalın altına girəsən. Adam qorxdu. Göt, sən Allah. Elə bilin ki, mən görməmişəm. Göt. Yəni, biraz adamın qılığına girmək. Adamı baltalamaqdan olmaz ki. Yəni, bir adamın üstünə gedəndə o adam qalxan çıxardır. Amma bir adamın qılığına girəndə onun içinə girirsən. Yəni, həqiqətən
Belə baxanda Quran təfsiri. Təbii bunu sən niyə qoymursan ki? Belə götürən. Amma mən durub onun üstünə getsəydim, onu qoymazdım. Amma dedikləriniz həqiqətdir. Yəni insan doğrudan da buna imkan verməməyin o vəbalın arxa, yəni altına girmiş olur. Bəli, bəlkə başa da salmaq lazımdır insanı. Doktor, mənə elə gəlir ki, məsələn, başqa peşə sahiblərindən həkimlər İslamı daha çox anlamalıdırlar. Niyə? Çünki Quran-ı Kərimdə çox açıq aydın ayələr var. Birbaşa insan anatomiyası ilə bağlı olan ayələr. Elə bir ayət olubmu ki, məsələn, siz o ayəti oxumusunuz, doğrudan da heyrətə gəlmisiniz ki, yəni Allah Subhanahu taala 14 əsr bundan əvvəl bunu Quran-ı Kərimdə bəyan eləyib. Bəli. Deməli, siz birinci sual verirsiniz, həkimlər daha çox belə deyək ki, Allahın yaradılışlarının içərisində həkimlər daha çox yaxındır ki, Allahın böyüklüyünü görsün. Bilirsiniz, mən məsələn düşünərdim ki, yerin göyün yaradılışı daha böyük, mən deyərdim ki, yaradılış sayılır, nəinki insan yaradılışı. Sonra insan yaradılışı özü də elə insan daxilinə baxanda, hərəkətinə baxanda, insan düşüncələrinə baxanda deyir, biz yer kürəsinin ən kamil varlığı insanı yaratdıq. Bəli. İnsan həqiqətən özü yaradılışı da bir mükəmməldir insan. Amma mükəmməlliyi gələk anlayasan, onu gələk görəsən. Onu görmək üçün gözlər lazım deyil insana, qəlb gözü lazımdır ki, o qəlb gözü ilə baxasan. Deməli, Quran oxuyanda insan yaradılışı haqqında Quranda həddindən artıq bilgilər var. Deyir, biz sizi bir nütfədən yaratdıq. Bəli. Bir nütfənin neçə qat olan üç qat deyir. Bir qatın içərisinə qoyduq, ana bətni deyir. Yəni, dəri, insan dərisi, periton boşluğu, uşaqlıq. Üç qat, həmin uşaq, üç qatdır. Onun içərisinə qoyduq. Deyir, əvvəlcə siz su kimi, maye kimi bir mayedir, axıntı kimi gəldi, yapışdı, əmən kimi yapışdı. Həqiqətən uşaqlıq divarına nütfə yapışır. Və deyir, sonra sizdən sümüklərin üzündə ət gətirdik. Həqiqətən insanın skelet forması əmələ gəlir və sonra həmin skelet formasına ət gətirir. Yəni, bunları oxuyan insan düşünür, deyirsən ki, 14 əsr bundan öncə elmin olmadığı vaxtda bunu Peyğəmbər s.ə.v. hardan bildi? Yəni, ən açıq insan həkim üçün, mən deyərdim ki, həkim üçün, hər bir belə Allahın tanımaq istəyən həkim üçün bu ayə bəs eləyir. Oxusun bunu və düşünsün. Düşünsün ki, bax, 14 əsr bundan qabaq, uzi yox, rengen yox, nə bilim, MRT yox, KT yox, bunu hardan bildi? Sonra gözün görməsini götürəndə, gözün görməsi haqqında xristiyan alimlərinin nə qədər düşüncələri var, başqa alimlərin nə qədər düşüncələri var, amma müsəlman alimləri, İbn Abbas, Əl-Razi, bunlar göz görməsini, tam kamil anatomiyasını veriblər. Necə görülməlidir, anatomiyasını tamamilə düzgün veriblər və indi də biz baxanda görürük ki, həmin göz görməsi haqqında necə düzgün yol göstəriblərsə, indiki elmdə tamamilə onu sübut edir. Hətta indi biz gedirik göz həkiminə görürük, göz həkimi yazır, okulist. O okulist özü bir Yunan alimidir və gözün anatomiyası görməsi haqqında səhv rəy verir. Səhv rəy verib, tamamilə yanlış bir rəy verib. Amma ona baxmayaraq, onun adını yaşatmaq üçün okulist onun adını yaşadıblar. Amma Əl-Razi gözün görməsini tam kamil izahını verib, görsün, onun adı bəs yoxdur. Yəni, belə həqiqətlər də, yəni, həqiqətlər də dünyamız tərəfindən bugün artıq dünya onların əlində olduğundan, yəni xristiyan aləmini deyirəm, dünya da, dünyanı da özləri üçün, belə deyək ki, baxmayaraq ki, səhv rəylər veriblər, amma görürsünüz ki, özlərini qabağa çəkirlər. İndi əlhamdülillah, zaman gələcək hər şey öz yerini tapacaq və yavaş-yavaş da tapır. Biz də hərə bir tərəfdən deyərdim ki, biz buna təkan verməliyik ki, inşallah ki, müsəlman elmi, müsəlman əqidəsi qabağa çəksin, öz sözünü desin. Vaxtı ilə demiş müsəlman alimlərini biz önə çəkməliyik. Yəni, hər birimiz buna addımlasaq, inşallah hər şey öz yolunu tapacaq. Yeri gəlmişkən, biz verilişimizin əvvəlində dediniz ki, Herbaflora şirkətinin həm təsisçisisiniz, həm də artıq şirkətə 500-ə yaxın əməkdaş fəaliyyət göstərir. İstərdim, bax, bu uğurun qazanılmasında Allahın yardımı məsələsinə toxunaq.
Təbii ki, bütün uğurların başında tövfiq deyilən bir anlayış, yəni Allahın gətirdiyi uğur dayanır. Sizin şirkətinizin uğur qazanmasında Allahın yardımını harada görmüşsünüz, ümumiyyətlə, və nədən ibarət olub? Bu barədə istərdim biraz danışaq. Əslində bizim şirkətin əməkdaşları Bakıda 500 nəfərdir. Rayonlarda götürəndə daha çoxdur. Rayonlarda minlərlə bizim işçilərimiz var, dərman bitkiləri topluyurlar, heç onları deməmişəm. Mənim düşüncəmlə, Allahını tanıyan insan düzgün addım atmalıdır. İstehsal elədiyi malın haqqını verməlidir. Olub ki, olub, qədər bizdə olub ki, məsələn, tutalım çaydır. Çayın tərkibində 7-8 bitki var. O bitkinin bir ikisi bizdə qutarıb, amma biz o çayın istehsalını saxlamışıq. Amma apteklərdən, depolardan deyilir, əşk onu qatma da. Deyirəm ki, o oradakı o bitkini mən qatmasam, sən bilmərsən. Amma Allah biləcək. Ona görəm gözlə. O bitki gələndə mən onu qatıb verəcəm. Yəni, Allah həmd olsun. Yəni, kollektivimizdə, istehsal kollektivimizdə ki, insanların, deyərdim ki, 99% ibadət əhlidir. Yəni, mən onlara desəm ki, belə elə, yəni, əyriliyə çəksəm, onlar işləməz. İşini qoyar və gedər. Deyər ki, mən burada işləməyəm. Yəni, mən sevinirəm ki, belə bir kollektivimiz var, əlhamdülillah. Və bu kollektivlə biz irəliyirik. Bizim, belə deyək ki, haqqa düz yanaşmamız artıq xristiyan ölkələrində də bizi tanıyırlar. Yəni, biz bitkil alırıq, dərman bitkiləri alırıq. Rusiyadan alırıq, Kuranadan alırıq, Çindən alırıq, Latviyadan alırıq, Polşadan alırıq. Hamısı bizi bir dürüst insan kimi tanıyır. O qədər bizə inanırlar ki, o insanların hamısı. Deyir ki, götür apar pulun nə vaxt verirsən, verirsən. Hətta dəfələr də olub ki, gürcülər gəlib bizə deyiblər ki, məsələn, Kuranada mal istəyir, deyir, sən al ver bizə, bizə vermirlər. Deyirəm, niyə sizə vermirlər? Deyir, vermirlər də. Deyirəm, ona görə vermirlər ki, dürüst insan deyilsən, adamı alladırsan. Ona görə sənə vermirlər. Amma biz çünki heç vaxtı aldığımız, ya xristiyan olsun, onu incitməmişik. Dürüst olmuşuq, həmişə. Heç vaxtı incitməmişik. Yəni, özləri neçə dəfələrindən olub gəliblər, deyiblər ki, deyir ki, bax, biz sizə deyirik ki, məsələn, bu malı aldınız, 2 aya pulun verin. Biz 2 həftəyə onların pulun vermişik, 2 ay saxlamamışıq. Niyə deyir, verirsiniz? 2 ay o pulu saxlayın da. Deyirik ki, bizim dinimizdə belə bir şey var ki, mənim başıma bir iş gələr, ölərəm. Və mən sənin hesabını ödəməmiş gedərəm, o mənim boynumda bir yük olar. Bax, dinimizin gözəlliklərini də bunlara çatdırıq, nə tur fikirləşdirilər, nə yaxşı sizin dinimiz var. Yəni, hər addımda biz dinimizi təbliğ eləməliyik. Dinimizin gözəlliyini təbliğ eləməliyik. Bizim bugünkü gündə müsəlman deyəndə Avropada elə bilir ki, hamısı terrorist. Elə deyil, biz işlədiyimiz insanları da başa saldırıq ki, müsəlman terrorist deyil, müsəlman dəqiqlikdir. Müsəlman olmaq dəqiq olmaq deməkdir, borçlu olmaq demək deyil. İnsanların haqqına girmək deyil, insanları incitmək deyil. O yüzden de Allah'ın bərəkət də verir. Allah həmd olsun. Onsuz da mal, mülk hamısı Allaha məxsusdur. Biz bu dünyadan gəldik, bu dünyadan da gedəcəyik. Yəni, mən bir ona sevinirəm ki, Allah Taala bizə verir. Biz də zəkatımızı artırırıq, əlhamdülillah. Yəni, hər bir insan zəkat versə, dünyada kasıb insan qalmaz. Biz də boynumuza düşənləri eləyirik, ödəyirik. Burada da öz klinikamıza da aksiyalar kestiririk zaman-zaman. Bizim bir xeyriyyə təşkilatımız var, damla xeyriyyə təşkilatımız var. Orada qeydiyyatdan keçən kasıb ailələr var. Həqiqətən tanıyırlar ki, kasıb ailədir. Onları bura göndərirlər, biz də burada müalicə eləyirik, pulsuz, parasız, dərmanlarını da veririk. Sonra əsgər ailələri, vətən uğrunda vuruşmuş qazilərimizin hamısı burada pulsuz müalicə olunur. Yəni, bura girdisə, mən adama deyirəm ki, bu klinika elə bil sənindir. Ürək nə istəyir elə? Yeməkxanasından tutmuş burada laboratoriyasına qədər hansı həkim istəyirsən, get, gir, yazdır, mən daxil və get, hamısında pulsuz, parasız, götür, get. Yəni, belə bir atmosfer qurulmuşuq bunlar üçün də. Yəni, bu bizim də bir vətən borcumuzdur. Belə, əlhamdülillah. Doktor, deməli, burada bizim stolun üstündə sizin
müəllifi olduğumuz kitablar var. Mənim təbibim yanımda, eyni zamanda burada Həcəmət adlı kitab var. İstərdim bilim, ümumiyyətlə, bu kitablarda olan müalicə üsullarında bilirik ki, Peyğəmbərimizin də sallallahu aleyhi ve sellemin də tibblə bağlı olan hədisləri var. Və insana müalicə edə biləcək, şəfa verə biləcək, xüsusi otlar, bitkilər və ümumiyyətlə müalicə ilə bağlı bir çox hədislər var. Bax, bu kitabların tərtib olunmasında, bu kitablardakı olan müalicə üsullarında Peyğəmbər sallallahu əleyhi və səlləmin o hədislərindən istifadə olunubmu? Yəni buna da müraciət eləmisinizmi? Deyərdim ki, müraciət eləmişəm və müalicəmin də əsasını təşkil edir. Sünnədə olan bitkilər. Mən tanıyan hər bir insan bilir, məsələn, Ud Hindi haqqında, Qarazira haqqında, Həcəmat haqqında nə qədər televiziya verilişlərim olub, nə qədər YouTube-dan verilişlərim olub. Yəni, təbliğ kitablarımda hamısı var. Mənim yadımda da bir, təxminən 10 il olardı mən efirlərdəyəm, 12 il zədə olar belə haradasa. Birinci dəfə Həcəmat sözümü deyəndə hamı mənə gülürdü. Deyirdi, bu nə müalicədir, bu nədir? Ud Hindidən danışan deyir ki, bu nədir, bitkidir, nədir? Amma indi əlhamdülillah, gör nə qədər Bakıda hicam ocaqları var. Nə qədər insan hicam elətdirir. O vaxtda tək qardaşlar elətdirirsə, indi ham elətdirir. Ham hicam eləyir. Nə, yüzlərlə deyərdim ki, insanın hicam eləməsini öyrətmişik, vəsil olmuşuq, başa salmışıq. Hər bir şeydən istifadə eləyərək, gör nə qədər bizim həyatımıza daxil olub hicama ilə müalicə, Ud Hindi ilə müalicə, Qarazira ilə müalicə, sünnədə olan o aclıqla müalicə. Yəni bunların hamısı haqqında geniş yazılarım var. Mənim babı kitablarım elə hamısı bunlardan bəhs eləyir. Mən bu kitabımda Peyğəmbərimiz s.ə.v-in istifadə etdiyi hər bir bitkiləri necə istifadə eləyib, səhabələr necə istifadə eləyib, bundan necə şəfa tapıb, bunları qeyd eləmişəm. Müalicələrimdə də bol-bol istifadə edirəm, daha çox təbliğat aparıram, insanlar da istifadə edir. İndi insanlar boş-boşuna orada növbəyə durmurlar ki, bizim qəbulumuzda 2-3 ay. O, həmin sünnədə olan bitkilərdə faydanı görürlər. Görürlər, bir-birinə deyirlər, deyir, getdim, neçə ilin xəstəsi idim, getdim, mən 3 dənə bitki yazdı, gəldim, yaxşı oldum, o birisi deyir, bir adam müalicə edirsən, gedir 5-ini gətirir, 5-ini müalicə edirsən, gedir 25-ini gətirir. Yəni, bax, burada da bir Allahın bərəkəti var. Bu kitabda da bunların hamısını qeyd eləmişəm. Hamısı var, kitabda oxuyan insan görür. İndi hamını məəli çatmır, hamı gələ bilmir. Amma kitabda müalicələrimiz, mən öz müalicə üsullarımın hamısını bu kitaba qeyd eləmişəm. Sonra, bax, burada Həcəmət kitabı var. Bax, bu Həcəmət kitabında hicama ilə məşğul olan hər bir insan üçün nöqtələrin hamısı var. Xəstəlik, hansı xəstəliyi var və hansı xəstəlikdə hansı hissələrdən hicam olunmalıdır? Hamısının nöqtələri var. Bax, bu görsə qara göy. Birinci qara olmalıdır, ikinci göy olmalıdır. Yəni, birdən-birə çox hamısını eləməsin deyənə. Yəni, izahlı şəkildə hamısı var. Bu kitabı alıb oxuyan insanlar alır, oxuyur və rahat bir şəkildə də qaydaları da var hicamın. Hicam ilə məşğul olur, hicaman da effektini alır. Və indi hal-hazırda Azərbaycanda gör hicam ilə müalicə olan artıq milyonlarla insan var. Minlər deməzdim ha. Milyonlarla insan bu dəqiqə hicam ilə olunur, hicamanın şəfasını alır, Ud Hindi içir. Görün, Ud Hindi bazarı Azərbaycanda nə qədər genişləndi. Halbuki biz Ud Hindidən danışanda heç kim tanımırdı, bir iki dənəli qardaşlar tanıyırdı. Görün, nə qədər genişləndi. Qaraziriyə tələbat görün, nə qədər artdı. Və yaxud da başqa bitkilər. Ona görə burada da bir Allahın bərəkəti var. Və burada da biz təbliğat aparırıq ki, qardaş, bax, indiyə qədər saydığın, mən deyim, o birisi bitkilərdə də şəfalar var, amma sünnədə olan bitkilərin tam başqa bir yeri var. Həqiqətən başqa bir yeri. İnsan sağlığında sünnədə olan bitkilərin, ərzaqların, məsələn, balın, arı məhsullarının, o Ən-Nəhl surəsində, biz arıya dedik ki, get insanlara yaxın olan yerlərdə yuva qur. Arıda şəfa var, balda şəfa var. Gör, balla, arı məhsulları ilə biz minlərlə, deyərdim ki, kitab vasitəsilə milyonlarla insan müalicə eləmişik. Bax, dünən bir qadın gəlmişdi. Dedi ki, mənim uşağımda, demək,
uşaq anadan gəlmə beyin atrofiyası ilə doğulub. Anadan gəlmə beyin atrofiyası ilə doğulub. Yəni deyiblər ki, bu 3 il 5 il yaşayacaq, öləcək. Deyir ki, mən deyir səhət çata bilmədim. Sən bir dənə məcunu istifadə elədim. Arıq südü ilə olan bir məcunu. Deyir uşaq artıq 5-6 dənə söz başlayıb deməyə. Arıq südü ilə balı qarışdırıb verib uşağa. Uşaq başlayıb 5-6 dənə söz deməyə. İndi gəlmişdir bura. İndi mən ona daha geniş məcun yazıb hazırlayıb verəcəm. Sonra bir valideyn gəlmişdi. Uşağının 27 yaşı vardı. Uşaq anadan gəlmə beyin atrofiyasından doğulmuşdu. Yəni paraliz keçirmişdi belə deyək. Beyin inkişafdan qalmışdı. Bu deyir ki, mən bilirəm, ey mənim uşağım düzələn deyil. Amma mənim uşağım, evdə 4 uşağım var. Biri bu böyüdür. Çox aqressivdir. Dağıdır, tökür, o birisi uşaqları vurur, incidir, boğur. Yəni uşaq özünü idarə edə bilmir də. Mən o aqressiyasını götürmək üçün neyim? Mən ona icamanın qaydalarını başa saldım. Dedim, get başını qırx, başından 5 dənə icam elə. O getdi, onu elədi. Dedim, bir aydan sonra bir dənə elə. Bir aydan sonra bir dənə elədi, gəldi bura, başladı ağlamağa. Deyirəm ki, niyə ağlayırsan? Deyir ki, uşaq sakitləşdi. Deyir, düz deyir, çox quzu kimi sakit oldu deyir. Oturub deyir bir tərəfdə. Amma indi deyir, bir ay keçib uşaq başlayıb deyir danışmağa. Mən deyir, əvvəlcə deyir, o vaxtından deyir, uşağı hicam eləsəydim. İndi deyir, mənim uşağım normal uşaq idi. Yəni, burada, mən bunu buradan insanlara deyirəm ki, bax, həmin o beyin inkişafından qalmış uşaqlar, paraliz keçirmiş uşaqlar ki var, bunları atırlar, qalır bir tərəfdə. Bax, bu insanlara arı məhsulları ilə, balla, hicama ilə düzgün müalicə olunsa, bu insanlar cəmiyyətin bir üzvü olacaq. Demirəm, ey cəmiyyət sizin bir üzvü olacaq. Amma ən azı bir kiməsə yük olmayacaq. Bax, bu bunları bu müalicə üsullarını insanlarımıza çatdırma. Həmsə kitabında qeyd edirəm. Yəni, mən ümumiyyətlə müalicə etdiyim heç bir resepti gizli saxlamıram. Deyim ki, bu mənim reseptim, mən bunu gizli saxlamışam, mənə məxsusdur. Yox, bu məndə iş vaxt olmayıb. Yəni, onu niyə? Qardaş istifadə eləsin. Mən əgər onu özümə saxlayıramsa, mən maddiyyat güdürəm. Düzmü? Bəli. Mən hansısa bir resepti saxlayıram burada və ancaq siz gələndə mən bunu yazıram. Başqa vaxtda bunu yazmam. Maddiyyat güdürəm də mən? Bəli. Maddiyyata görə bunu edirəm. Qardaş, maddiyyat mən Allaha qurban olum, Allah mən istədiyimdən 100 dəfə çox verim. Maddiyyat tərəfdən götürəm. Bəli. Həqiqətən deyirəm. Mən o qədər bəlkə də var dövlət istəməmişəm, Allah verib, Allaha min şükür. Amma mən onu kitaba qeyd edirəm, televiziyadan deyirəm, YouTube-dan deyirəm. YouTube-dan hər həftə mən etdiyim müalicələr haqqında məlumatlar verirəm. Onu deyirəm, buradan yüzlərlə, minlərlə insan onu eləyir və deyir, Allah razı olsun. Üzüyündə deyir də, məsələn, sən övladın üçün mənim bir reseptimi eləmirsən, mənə dua eləmərsən, eləyərsən. Mən deyirəm, təbii də bu. Bax, o duaya mənim, məsələn, mən o duaya daha çox ehtiyacım var. Nəinki mənim, onun verdiyi mənim o pula, paraya. İhtiyacım yoxdur. Bir dəfə burada yorğunam, xəstəyə baxıram. İşin axırıdır, həqiqətən də yorulmuşam. Aşağıdan dedilər ki, bir nəfər adam gəlir, pulu yoxdur. Ona baxarsan, deyirəm ki, həddinə gəlsin. Pul olsa baxmaram, ha. Pul olsa, pullular zaten burada durur növbə ilə, baxmaram. Dedim, dənə gəlsin. İndi qadın uşağını gətirib, o da analizlərə zədə verib eləyib, pulu qutarıb da belə deyək. İndi arvad girib içəri deyir ki, valla ödəyəcəm ya pulu, ödəyəcəm. Deyirəm ki, ay ana, sənə pulun olsa mən səni qəbul eləmərəm. Pulun yoxdur deyənə qəbul eləmişəm. Başa salınmıram ki. Yox edəyim, mən pulu olsa ödəyəcəm. Deyirəm ki, sağ ol, pulu istəmirəm. Pullular burada nə qədər var, istəm, qəbul eləməmişəm. Sənin pulun yoxdur deyənə mən səni qəbul eləyirəm. Allah rizası üçün. Nəsə baxıb, tər başa saldım. Yazdım, elədim, reçepimdə verdim. Nə qədərdən sonra arvad bir dəfə də oğlunu gətirəndə pulunu gətirəndə, amma götürmədim. Dedim, yox, lazım deyil. Mən Allah rizası üçün baxmışam, götürdüm. Yəni, mən o anları tutmaq istəyirəm. Hər bir şeydə o anlarımı tutmaq istəyirəm ki, o anları tutum. Yəni, bu dünya üçün onu Allah təala mənə verib, axirət üçün lazımdır. O qədər günahlarımız var ki, qoy günahlarımız üçün kəffarı olsun. Qoy Allah təalanın o bizə qiyamətdə mərhəmət üzü bizə tərəf olsun. Yəni, biz ona çalışmalıyıq ki, Allahın mərhəmətindən, Allahın ədalətindən, Allahın ətəyindən yapışaq ki, o
elədiyimiz bu işler bizim günahlarımıza bir həqiqətən bir kəffarə olsun. Elhamdülillah. Ümiddir Allahımıza, Allah deyib gediririk. Doktor, biz sizin iş hayatınızda İslamın təsirindən, birbaşa təsirindən danışdıq əslində bütün veriliş boyunca. İstərdim ki, sondan bir tövsiyənizi alaq. İş adamlarına, öz kollegalarınıza, həkimlərə nə tövsiyə edərdiniz? Deməli, insan bir iş görəndə onun tutalım ki, nəsə hazırlayır, məhsul da hazırladı və bunu aparır satmağa, pul qazanmaq istəyir və qazana bilmir. Olur da, birdən-birə eləyir, qazana bilmir. Mən iş həyatına yeni qoşulmuş insanlara, işini kamil qurmaq insanlara tövsiyəm odur ki, düzgün iş tutsunlar. Düzgün iş tutsunlar. Bugün Allah Teala bu ruzunu ona vermədisə, sabah ona verəcək, mütləq verəcək. Allah Teala deyir ki, Allah deyir ki, sən mənə doğru deyir, addımla gəl, mən sənə doğru qaça-qaça gələrəm. Gör, bu nə gözəl sözdür. Bu sözdən bir örnək götürmək lazımdır ki, düzgün yanaşıb, düzgün, əqidəsi də düzgün, mal istehsal eləyirsə, o malı da düzgün, haqqı ilə istehsal eləyirsə, içindəki əqidə də düzgündürsə, yəni mən qazanım, gedim, bu günahlar eləyim, bu günahlar eləyim düşüncəsində yox. İnsan əgər ki, Allah rızası üçün, həqiqətən mən bu günləri ailəmi dolandırmaq üçün, ümmətimə yararlı olmaq üçün, ümməti işlə təmin eləmək üçün, Allahın böyüklüyünü göstərmək üçün mən bu işlərimi görürəmsə, Allah Teala onun ruhsunu verəcək. O vaxta qədər verəcək ki, o insan işinə haram qatmasın. Haram qatdısa, Allah Teala'nın o bərəkəti də əlindən götürüləcək. Gör nə gözəl Allah Teala deyir ki, deyir şərihlər bir-birlərinə xəyanət etməyənə qədər Allahın hidayət əli onların üzərində olar. İndi Azərbaycanda bax gör nə qədər şəri insanlar var. Biraz əllərinə pul gələn kimi bir-birini qırırlar, aralanırlar. Görmüşük də ətrafımızda nə qədər var. Amma mənim məsələn şəriyimlə mən 25 ildir şəriyəm, 25 ildir. Bizim aramızda pul söhbəti nə qədər olmayıb. Ki, sən belə elədin, mən belə. O bizim aramızda olmayıb. Çünki Allahın rızası bizdən o puldan üstündür. Ona görə bizim aramızda heç bir problem olmayıb. İndiyə qədər mən düşünmürəm ki, bundan sonra da olar. Bəlkə Allah ağlımızı alar, başımıza bir daş düşər, ağlımız əlimizdən çıxar, nəsə olar. Amma indiyə qədər o söhbət bizim aramızda olmayıb. Ona görə biraz səbirli olsunlar, yeni iş həyatına qoşulmuş insan, düzgün addımı və at və Allahdan ruzivi gözlə, böyün verməsə sabah mütləq verəcək və istədiyindən də 10 dəfə, 100 dəfə də çox verəcək inşallah. Təşəkkür edirik Füzuli doktor sizə. Bu gözəl, ibrətamiz, eyni zamanda tövsiyə dolu olan müsahibənizə görə. Çox sağ olun. Belə, əziz Tövbə Zamanı kanalının izləyiciləri, biz sizə İslam və Uğur verilişinin ikinci buraxılışında tanınmış həkim, iş adamı Füzuli Hüseynovun müsahibəsini təqdim etdik. Kanalımıza abunə olub, bizi izləməyi unutmayın. Görüşmək ümidilə. Vəssalamu aleykum və rahmatullahi və barakatuhu. Hörmətli izləyicilər, əgər video şərhlərimizi bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın, xeyrə vəsilə olun. Unutmayın ki, elm paylaşdıqca artır. Xeyrə yönəldən onu etmiş kimi savab qazanır.